Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimeti tevhid ve salatu ve selamu ala mebu'usi rahmeten lil alemin ve ala alihi ve ashabihi ve men tebiyehum bi ihsanin ila yevmiddin. Amma ba'd, mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz Allah'ın izniyle inşallah zelzeleler ve onun ve onların olmasının sebepleri barədə olacaqdır. Ümumiyyətlə bəllidir ki, yer üzünün yaradılması ve onun qatlar ilə 7 qat olması ve bu qatların arasında müəyyən proseslerin getməsi ilə və yer üzünün, yəni səthində, üst qatında müəyyən dəyişikliklərin olmasını, yəni zaman-zaman yerin səthində, üst qatında dəyişikliklərin olmasına yəni səbəb olur və bu da şübhəsiz ki, yer səthinin hamar deyil, dağlar, dərələr və s. düzənliklər və s.dən ibarət olması səbəbindəndir ki, zaman-zaman yer üzündə, üst qatında bir hərəkətlilik yaşanır və müəyyən coğrafi dəyişikliklər, qabarmalar, çəkilmələr və s. baş verir ki, bunun da baş verməsinin səbəbi yerin xəlq olunmasındakı hikmət və s. ümumiyyətlə xilqətinə dayanır. Və bu da yəni yer kürrəsinin kürəvi şəkildə, yəni dairəvi şəkildə olmasını və 7 qatın da həmin o dairənin içində, hər qatın bir-birinin içində olması şərti ilə, yəni 7 qatın, 7 təbəqənin olması səbəbindəndir ki, onun ən orta hissəsində nüvəsi, yerin nüvəsi yerləşir ki, orada da müəyyən kütlə, yəni od və ümumiyyətlə, yəni müəyyən bir təbəqə, yəni yanar təbəqə yerləşir ki, həmin təbəqədə baş verən proseslər yer üzündə zəlzələlərin, vulkanların və s. bu kimi oxşar hadisələrin baş verməsinə səbəb olur. Ümumiyyətlə, zəlzələlər barədə öyrənən, yəni bir elm sahəsi bu seismologiya adlanır ki, həmin elm məhz zəlzələlərin baş verməsi, yer üzündə baş verən hadisələr, ümumiyyətlə qabarmalar, çəkinmələr və s. olan hadisələri öyrədən ayrıca bir elmə deyilir və ya şamil edilir. Bu, seismologiya adlanır. Amma zəlzələ elminin bir elm kimi formalaşması və s. ümumiyyətlə qədim zamanlarda alimlər, filosoflar, Yunan filosofları bu sahəni öyrənməyə çalışmışlar və müəyyən bu istiqamətdə müəyyən addımlar atmışlar və kitablarında zəlzələlər barədə müəyyən məlumatlar vermişlər ki, ən qədim bu məlumatlar gedib ta Yunan filosofu Ərəstu, yəni Aristotelə qədər gedib çıxır və Ərəstunun qeyd etdiyi nəzəriyyəyə görə, yəni zəlzələlərin baş verməsinin səbəbi yer kürəsinin nüvəsindən çıxan, yəni qazın külək formasında, yəni yuxarı qatlara və ümumiyyətlə yerin yuxarı qatlarına
gəlməsi, istiqamətlənməsi və orada bu qazların hərəkəti nəticəsində müəyyən titrəyişlərin və ya oynamaların olması səbəbindən olmuşdur. Amma İslami alimlərə, yəni müsəlman alimlərinə gəlincə zəlzələlər barədə ilk öncə məlumat verən, yəni filosoflardan və ya təbib sayılan, yəni İbn-i Sina olmuşdur. Hansı ki, yazdığı, yəni Əş-Şəfa adlı ensiklopediyasında bu barədə, yəni zəlzələlər barədə müəyyən məlumat vermişdir və bu, yəni hərəkətin, yəni bu zəlzələlərin baş verməsinin səbəbini də yer səthində və ya yer daxilində olan qatların arasında, yəni müəyyən proseslərin gedməsi səbəbindən olmasına işarələr etmişdir. Yerin təbəqələri. Bəllidir ki, Uca Allah Quran-ı Kərimdə səmaları və yeri 7 qat yaratdığını bəyan etmişdir. Lakin, ümumiləşdirilmiş olaraq yer təbəqələri ümumən 3, yəni elmi cəhətdən, yəni yer elmini, seismologiya elmini öyrədən elmə görə, yəni yer kürəsinin təbəqələri 3 qismə bölünür. Bunlardan birincisi qabıq qatdır, hansı ki onun yəni qalınlığı 30 kilometrdən 100 kilometrlə qədərdir. Yəni yer qabıq qatı, hansı ki yəni qabıq qatı adlanır, krast adlanır. Həmçinin ikinci qat mantlə adlanır, yəni hansı ki bu da yəni üst qat deməkdir, hansı ki deməli qabıq qatdan sonra gəlir, hansı ki onun uzunluğu yəni 2900 kilometrə qədər uzanır, yəni 100 kilometrdən ta 2900 kilometrə qədər uzanır və üçüncü qat nüvə qatı adlanır ki, bu da yəni ikinci qatdan da daha aşağı olan qatdır ki, hansı ki onun da uzunluğu yəni 2900 kilometrdən ta 3400 kilometrə qədər uzanır. Bu nüvə qatı da öz-özlüyündə iki qata bölünür. Nüvənin, yəni üst qatı, hansı ki 2300 kilometr uzunluğa çatır həmin qatın səviyyəsi və alt qat vardır ki, hansı ki onun uzunluğu 1100 kilometrə qədərdir. Zəlzələlərin baş verməsinin səbəbləri. Zəlzələlərin baş verməsinin iki səbəbi vardır. Birincisi, təbii səbəblər, yəni təbiətdə baş verən müəyyən proseslər, hansı ki biz toxunduq ki, yer üzündə yəni müəyyən, zaman-zaman müəyyən dəyişikliklərin baş verməsinə səbəb olan hadisələr baş verir və yerin nüvə qatından müəyyən qazlar, partlayışlar və s. kütlələr, yəni isti kütlələr yerin üst qatına doğru hərəkətlənir ki, bir zərbə halında, külək halında ki, o da üst qatlarda müəyyən titrəyişlərin və ya zəlzələlərin baş verməsinə səbəb olur. Yəni, birinci səbəb təbii səbəblərdir. Yəni ki, yerin qatların arasında baş verən müəyyən proseslər ki, bu proseslər nəticəsində zəlzələlər baş verir. İkincisi isə bəşəri səbəblər, yəni insanların
etdikləri günahların və s. yer üzündə müəyyən atdıqları addımların səbəbindəndir ki, bu da önəmli bir səbəbdir ki, yer üzündə zəlzələlər baş verir. Bu da, yəni, şübhəsiz ki, insanların arasında günahların artması, haram olan Allah subhanahu taalanın haram etdiyi əməllər və s. insanlar arasında çox yayılması zəlzələlərin baş verməsinin səbəblərindəndir. Həmçinin səbəblərdən, bəşəri səbəblərdən, yəni insanların yer üzünün, yəni yerin qatlarında gördükləri müəyyən əməllər, hansı ki buna məsələn neft və ya qaz çıxarılması kimi addımlardır ki, məsələn quyuların qazılması və s. yer üzündə baş verən proseslərin və ya zəlzələyə səbəb olan proseslərin güclənməsinə və ya təkan verilməsinə səbəb olan amillərdir ki, bunlar da bəşəri səbəblərdən sayılır. Çünki bu insanların etdiyi əməllərin səbəbindən, yəni baş verir. Zəlzələlərin növləri. Zəlzələlər hansı təbəqədə və ya dərinlikdə baş verməsi səbəbindən üç qismə bölünür. Birincisi, yer kürəsinin, yəni yerin üst qatının nisbətən yaxınında baş verən zəlzələlər, hansı ki bu da ən azı 60 kilometr dərinliyə qədər, yəni 60 kilometrdən ta yerin üst qatına qədər baş verən zəlzələlərdir ki, bunlar birinci qisim zəlzələlər adlanır və bu qatda, birinci qatda, yəni birinci növ olan, yəni yer üzünün yaxın səthində baş verən zəlzələlər ən çox, yəni yerin səthində dəyişiklik yaradan və ən belə qorxulu olan zəlzələlərin növlərindəndir ki, bu həm çoxlu sayda dağıntıya və tələfata səbəb olan zəlzələlərdir ki, bu, yəni 60 kilometrə qədər yerin üst qatında, yəni baş verə bilən zəlzələ daha çox dağıntı və ya daha çox tələfat törədə bilməyə malikdir və belə bir gücə malikdir. İkinci qatı isə orta dərinlikdə baş verən zəlzələlərdir ki, bunlar, yəni yerin 60 kilometr dərinliyindən ta 300 kilometr dərinliyinə qədər məsafədə, yəni baş verən zəlzələlərdir ki, bu qism, yəni zəlzələlər daha az tələfata və daha az yer səthinin dəyişməsinə səbəb olan zəlzələlərdəndir. Və həmçinin tələfatın da az olmasına səbəb olan zəlzələlərdəndir. Və üçüncü növ zəlzələlər ki, bunlar yer kürəsinin, yəni dərin qatlarında baş verən zəlzələlərdir ki, bu da, yəni 300 kilometrdən daha uzaqda, yəni dərinlikdə baş verən zəlzələlərdir. Və bu üçüncü qism zəlzələlər ümumiyyətlə yer üzündə, yəni hər hansı bir dağıntı və ya tələfat baş verməsinə səbəb olmaz, yəni buna səbəb olmur və alimlər icma etmişlər ki, bu qism, yəni yer kürəsinin dərinliklərində 300 kilometrdən o yana, yəni daha çox, yəni dərinlikdə baş verən zəlzələlər daha çox, deməli, dağların qalxmasına, yəni dağlarda
müəyyən proseslərin, vulkanların və s. olmasına səbəb olur və bu dərinlikdə baş verən zəlzələlər, daha doğrusu titrəyişlər yəni yerin üst qatında zəlzələyə səbəb olmur. Lakin vulkanlara səbəb olur ki, bu vulkanlar da şübhəsiz ki, o dağların quruluşunda müəyyən dəyişikliklərin baş verməsinə səbəb olur. Zəlzələlərin törədə biləcəyi fəsadlar. Bəllidir ki, zəlzələlərin törədə biləcəyi fəsadlardan ən bariz olanları, yəni ciddi dağıntıların və insan tələfatının olmasıdır. Yəni onun əlamətlərindən budur ki, yəni bu hadisələr, yəni dağıntılar və tələfatlar baş verdiyi zaman bu təbii ki, həmin zəlzələnin daha çox fəsad verməsinə səbəb olan amillərdəndir. Lakin zəlzələlərin yer üzündə, yəni yerin üst qatında baş verən bilən ən böyük fəsadlarından biri də şübhəsiz ki, çayların və ya quyuların və ya ümumən su mənbələrinin qurumasına və ya həcminin azalmasına səbəb olan amillərdən olmasıdır. Yəni, nə zaman ki zəlzələ baş verir, o məkanda, həmin baş verdiyi məkanda çayların ya quruması, ya suyunun azalması, ya quyuların suyunun çəkilməsi və ya azalması və s. kimi yəni xoşa gəlməz hadisələrin və ya insanlara zərər verməyə səbəb olan insanların su qaynaqlarının azalmasına səbəb olan amillərdəndir. Və bunu təbii ki müşahidə etmək mümkündür. Məsələn, baxırsan, görürsən ki müəyyən məkanlarda məsələn, elə yerlər var ki məsələn, oralarda çaylar var idi və ya quyular var idi ki bol suyu var idi və ya bulaqlar var idi və bir müddət keçir, hansısa hadisələr baş verir və görürsən ki, həmin çayın suyu quruyur və ya quyunun suyu quruyur və s. Bax, belə hadisələr baş verir ki, bunların da baş verməsinə səbəb olan amillərdən biri məhz zəlzələlərin olmasıdır. Zəlzələlərin ölçülməsi vahidləri. Zəlzələlərin ölçülməsi məsələsinə gəlincə bu barədə alimlər çeşidli yöntəmlər istifadə etmişlər və ilk olaraq zəlzələlərin ölçülməsi barədə olan yəni onun dərəcələrə bölünməsi məsələsini İtalyan alimi Mercalli tətbiq etmişdir və 1902-ci ildə miladi tarixlə o deməli tətbiq etdiyi, qurduğu cədvəl əsasında zəlzələlərin gücünü 12 təbəqəyə və ya 12 qismə, növə bölmüşdür. Bu səbəbdən həmin ölçü, yəni zəlzələlərin ölçülmə üsuluna Mercalli üsulu, yəni Mercalli ölçü üsulu deyilir ki, bu deməli bölümə görə deməli ən məşhur olan bəllidir ki, Richter cədvəli vardır ki, indi toxunacaq ona da Richter cədvəlində olan ki, ən məşhur, yəni zəlzələlərin ölçülməsi üçün olan ən məşhur ölçü vahidi məhz Richterin tətbiq etdiyi ölçü vahididir. Deməli, Mercalli'nin tətbiq etdiyi zəlzələlərin dərəcələrinin cədvəli Richterin tətbiq etdiyi, qurduğu cədvəldən bununla fərqlənir ki, yəni
Merkalli'nin birinci katta, yani birinci derecede olan ölçü vahidi, yani iki demeli Richter'in 2 bal gücünden başlayır ve 12 bal Merkalli'nin olan ölçü vahidi ise demeli Richter'in 8.1 ve 8.9 bal gücündə zəlzələnin olmasına dəlalət edir. Təbii ki, Merkalli'nin bu qurduğu üsul hələ bəsit bir üsul idi və yetərincə elmi cəhətdən mükəmməl bir üsul sayıla bilməz və bu səbəbdən də yəni ölçü vahidi olaraq zəlzələri tətbiq edərkən hal-hazırda Merkalli'nin ölçü üsulu demək olar ki, tətbiq edilmir. Amma hal-hazırda ümumiyyətlə dünyada tətbiq edilən və zəlzələlərin ölçülməsi üçün ən mükəmməl sayılan hər halda ölçü vahidlərindən sayılan, yəni Richter'in ölçü vahidi ki, bu 1900 miladi 1935-ci ildə icad edilən Charles Francis Richter tərəfindən icad edilmişdir və o zəlzələləri baş vermə gücünə görə 12 bal ilə 12 təbəqəyə bölmüşdür. Və beləliklə 1935-ci ildə edilən bu ixtiradan sonra artıq zəlzələlərin ölçüsü, yəni miqyası Richter ölçüsünə görə və ya Richter cədvəlinə görə tətbiq olunmağa başlanmışdır. Və zəlzələlərin baş verdiyi zaman ən qorxulu, ən təhlükəli amillərdən biri baş verən zəlzələdən sonra böyük dənizlərdə və okeanlarda tsunaminin olmasına səbəb olmasıdır. Bunun da baş verməsi həmin o yer kürəsinin nüvə qatından müəyyən təbəqənin qaz və ya küləyə bənzər vasitə ilə, yəni səbəb ilə dənizin daxilində, yəni müəyyən qabarmasının olmasıdır ki, həmin zəlzələnin baş verməsi qazın dənizin alt hissəsindən üzə çıxması, dənizdə müəyyən titrəyişin oynamanın olmasına səbəb olur ki, o da dənizin bir miqdar geri çəkilərək təzdən böyük bir su kütləsi halında, yəni dənizin sahilinə doğru hərəkət edərək ətrafda olan əşyaları və canlıları və s. məhv etməsinə səbəb olan olmasıdır. Yəni tsunaminin baş verməsi bu səbəbdən olur ki, yəni zəlzələ dənizin daxilində, alt qatında yer ilə təmas olan hissəsində müəyyən titrəyişin, qabarmanın və s. olması səbəbindən həmin dənizin çəkilməsi və ya okeanın geri çəkilib bir müddətdən sonra sahilə doğru, yəni çox böyük su kütləsi ilə hərəkət edib ətrafda olan tikililərə, canlılara və s. insanlara zərər verib, hətta onları məhv etməsinə səbəb olmasıdır. Və bunların da dediyimiz kimi baş verməsinin, istər zəlzələlərin, istər tsunamilərin baş verməsinin ən böyük səbəblərindən insanların arasında günahların, haramların baş verməsidir və bunun artmasıdır. Və bir məkanda, bir ölkədə
bir şəhərdə və s. əgər günahlar artarsa, artıq bəlaların gəlməsi labüddür və bu bəlalardan da biri heç şübhəsiz ki, zəlzələlərdir. Və bu dərsimizdə biz qısaca olaraq zəlzələlərin nə səbəbdən baş verməsini götürdük və sonda Uca Rəbbimiz Allaha əmdi səna edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.